Xəbər qərargahımız efirde öz işini devam etdirir. Bəli, Ağdam işğaldan azad olundu və belə xoş bir gündə, belə sevinç dolu bir gündə, hətta sevincin sözlərlə ifadə edilmədiyi bir gündə bizim studiyamızın qonağı, Azərbaycanın yazıçısı, Ağdam torpağının getirməsi millət vəkili Agil Abbas Sağır müəllim. Hər vaxtınız xeyir və gözümüz aydın deyirik. Bütün millətin gözü aydın, bütün millətin. Agil müəllim, mərhum kinodramaturg, kinoşünas, rejissor, hamımızın sevimlisi olmuş və elə sizin həm yerliniz, bizim həm yerlimiz Aydın Dadaşovu bu günlərdə xatırlamamaq mümkün deyil. Aydın Dadaşov həm də mənim müəllimim olub və həmişə deyirdi ki... Mənim də qohumumdur. Sizin də qohumunuzdur. Bəli. Həm də elə müəllimdir. O məndən yaşca böyüdü, mənə o qədər şeylər, kitablar falanlar yanım. Mərhum Aydın müəllimin bir sözü var idi, həmişə onu deyirdi. Mətbuatda da, auditoriyada da deyirdi ki, mənim üçün Ağdam 3 nəfərdir. Qədir İslamov, Rəmiş və Agil Abbas. Qədir İslamov aramızda yoxdur və siz bizimləsiniz, bir də Rəmiş var, xalq artisti və bugün elə biz prezidentin, Ali Baş Komandanın müraciəti gedə-gedə Rəmiş müəllimgildə olduq və onun sevinç dolu hisslərini çəkməyə çalışdıq. Nə dərəcədə də bacarmışıq, təqdim edirik materialımızı. Baxaq. Əziz həmvətənlər, mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artıq qaçqın deyilsiniz. Siz doğma dədə-baba torpağına qayıdacaqsınız. Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın nəticəsidir. Mən dəfələrlə demişdim ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli, həm siyasi, həm hərbi yolları... Rəmiş müəllim, hər vaxtınız xeyir. Rəmiş müəllim, nə hisslər keçirirsiniz Ali Baş Komandanın Ağdamın işğaldan azad edilməsi ilə bağlı bu müraciətlə? Mənim gözəl prezidentim, Ali Baş Komandanım dediyi sözlər əvvəl məni çövrəldir, sonra sevindirir, sonra bir də çövrəldir. Üzümü tutub deyirəm, Ağdamlılar. Ay Ağdamlılar, hamımız gəlin yığışaq gedək öz torpağımıza. Gözəl prezidentimizə can sağlığı arz olayıram ki, bizi bu xatadan qutardı ki, məcburi köçsün söhbət. Rəmiş müəllim, Rəmiş Ağdamın simvoludur. Bəs Rəmiş üçün Ağdam nədir? Mənim üçün Ağdam, dünyada mənim üçün Ağdam kimi bahalı bölgə, bahalı ev, bahalı eşik yoxdur. Ağdamın hər evi mənim öz evimdir. Ona görə ki, mən öz Ağdamlılarımla həmişə fəxr eləmişəm, bugün deyirəm. Çünki mən Ağdamlıyam, prezident demişdən, mən Azərbaycanlıyam. O prezidentə canım qurban. O deyir ki, mən bura Azərbaycandır. Onu deyəndə qəhərlənməmək mümkün olmur. Allah ona can sağlığı versin. Şəxsən fəxr eləyirəm mən ki, mənim belə prezidentim var. Rəmiş müəllim, Ağdama gedib konsert verərdiniz mi? Bax, inşallah gələn il. Allah salamatçılıq eləsin. Ağdama hamımız getməliyik. Konsertə də gedə bilərik. Konsertsiz də gedə bilərik. Bizim doğulduğumuz vətəndir. Biz oraya tək getməliyik. Çünki biz Ağdamlıyıq. Biz oraya getməliyik. Rəmiş müəllim, bu Ağdamla bağlı hansısa bir xatirəniz, yəni orada təbii ki, çoxlu xatirələriniz var, amma yadda qalan bir xatirə varmı Ağdamla bağlı ki, həmişə onu bu 27 ildə xatırlamışsınız, yadınıza düşüb? Ağdamla mənim bütün hər addımım, nə qədər addımlamışamsa, hamısı mənim xatirimdə, yaddaşımda canlıdır. Çünki mən orada böyümüşəm, orada doğulmuşam. Rəmiş müəllim, başqa nə deyə bilərdiniz bu xoş, bu sevinçli gündə? Bax, indi bütün Ağdamda da, Bakıda da, başqa bölgələrdə də insanlar bayram eləyirlər. Mənim Ağdamım getmək münasibəti ilə, qayıtmaq münasibəti ilə
Getdi də qayıtdı da, onu qaytaran oğlan bizim Ali başkomandanımızdı. Allah ona dəyməsin. Qoy onun canı sağ olsun, ömrü uzun olsun. Bax, bu gözəl gördüyün binanı da, evi də mənə prezident hədiyyə eləyib. Allah ona can sağlığı versin. Bunu da qoyub çıxıb getməliyəm mən öz yaşadığım torpağa. Yəqin ki, orada gedib yenidən ev çıxa bilərsiniz, yaşaya bilər, belə bir, yəni... Gözəl prezidentimizə can sağlığı arzulayıram, haqdan başqa mən ayrı söz bilmirəm. Bəli, və siz gördünüz ki, yəni Rəmiş müəllimin özü də çox qəhərlənirdi, yəni söz tapa bilmirdi, biz o həmin məqamdakı oradaydıq. Yəni, Aqil müəllim, 27 illik bir həsrətə son qoyuldu, 27 illik bir niskilə son qoyuldu. Yəni, Ağdam ümumiyyətlə Azərbaycan üçün nə idi, nədir və bu, bilsiniz, hər bir bölgənin öz xüsusiyyəti var da, hər bir rayon, kənd işğaldan azad ediləndə onun bir mahiyyəti ortaya çıxır bir daha. Ağdam nədir? Əvvəla bir söz deyim, sonra sualınıza cavab verim. Buyurun, əlbəttə. Bu Rəmişdə Qurban Pirimov qohumudur Rəmiş. Qurban, həm də Rəmişin tikətçisidir, yəni Rəmiş onun tikətçisi. Külaplıdır. Sara xanım oradandır, Murtuz Qüliyev general, Səxavət Məmmədov və s. Aşıq Xaspolad. Yəni, bir qəribə kətdə o, Avdav Külaplı kəndi. Qurban Pirimov Rəmişə bir tar bağışlayır. Sədəfli bir tar. O tara üstündə həmişə mübahisə gedirdi. Kimsə 3.000, 4.000 pul təlif edirdi Rəmişə ki, o tarı sat mənə. Hətta öz tarını verirdi, at çəkməyəcəm kimlər. Və günlərin bir günü xatirə danışmadı mən deyəndə. Xatirə siz danışırsınız. Günlərin bir günü bir toyda, mənim bu dəli qardaşım, bir toyda həmən tarı özünü pis aparan bir toya doğulanın biri özünü pis aparır. O tarı vurur onun başına. Tar cilik-cilik olur. Cilik-cilik olur, bir adı yadımdan çıxıb, bir erməni kəmançası vardı o. O tarın qırıqlarına 3.000 madir həmişə bul verir ki, ala bunu icazə edir o tarın qırıqlarını yığım bir şeyə, cilik-cilik olur. Tarı yığmışdı və mən sonra deyirəm ki, həmişə indi onu o bərpə elətdirəcək və haradasa aparıb erməni tarı kimi, o vaxt elə fikir yoxdur da, erməni tarı kimi qoyacaq ki, bax, ermənilərin belə tarları var. Yəni, dediniz, həmişə, Ağdam nədir, deyim sizə də. Adətən, kəmara məlim, mən büyün çoxun deyir verirəm bu günlərdə və mən də təkrar eləmək istəmirəm heç vaxt özümə. Belə bir söz deyim. Rəmiş heç vaxt bir mahnını təkrar çalanda təmiz ayrı yerdə çalırdı. Təmiz bir, nə çalırsa olsun. Qədir də bəzən oxuyurdu bir mahnını, eləmiz? Başqa vaxt o mahnını biraz başqa tonda oxuyurdu. Özünü də yamsılamaq istəməzdik, yəni bir dəfə oxumuşam, elə həmişə elə oxum, yox. Çünki bunlara belə bir şey. İndi bir az başqa cür çıxmazsın, mən də özümü təkrar eləməyə xoşlamıram deyil, bir az da onu deyim. Ağdam nədir mənim üçün, bizim üçün, Ağdam nə demək? Ağdamın Qaracı qəbristanlığının daha bir 3.000 il yaşı olardı. Rəşid Göyüşov, arxeolog, məşhur professor Rəşid Göyüşov, Ağdamın tarix haqqında ən gözəl, yəni arxeolog kimi əsərlər yazıb. Ağdamın, deməli, bu tarixi də gedir çıxı bizim eradan əvvəl. O vaxt Aqoyen tayfaları olub, filan olub, Qarqar tayfaları olub orada. Oradan gəlir özülü. Amma şəhər kimi biraz formalaşmaq biraz başqadır. Yəni Ağdam belə bir yerdir. Pənah xan Şanı paytaxt eləyəndən sonra, bir necə Vaşington paytaxtı, New York mərkəzi, belə şeylər var. Deyək ki, Bonn balaca bir şəhər idi, amma paytaxtı da, amma Münxen ya Berlin nədir? Sözüm onda yox. Deməli, o oturub Ağdam şəhərini yenidən abadlaşdırıb, titirib, özdə qəribə bir üsul işlədi. Birincisi Ağdamla faktı, rəqəmləri deyirəm sizə. Ağdamdan Füzuliyə də 48 kilometrdir. Yəni Qarabağın ərazisini deyirəm. Aha, maraqlıdır. Ağdamdan Bərdiyə də 48 kilometrdir. Ağdamdan Ağcabədiyə də 48 kilometrdir. Ağdamdan Tərtərə də 40-45 kilometrdir. İki yol var Ağdamdan Tərtərə. Biri dörd yoldan, biri Ağdərədən yol var ora.
Ağdərya 37 kilometrdir. Laçına 73 kilometrdir. Nədir? Şuşaya 37 kilometrdir. Xankəndinə 27 kilometr. Kəlbəcərə də 80, təxminən 80 neçə kilometr. Yəni Ağdam Qarabağın düz mərkəzindədir. Düz mərkəzindədir Ağdam. Ona görə də oranı mərkəz elan elədi. Ağdamı Qarabağın mərkəzi elan. Yəni və belə bir indi var azad iqtisadi zona. Pənah xanın fərmanı var. Yəni mən onu kitabımda çap elətdimişəm Batmanlı zonanda. Aha. Orada da Ağdamda indiki azad iqtisadi zonanı yaratdı ki, kim Ağdamda nə iş görsə, sex açsın, nə bil nəsə açacaq, dükan açacaq, nə açacaq, vergi alınmayacaq. Vergi alınmayacaq. Hətta o vaxt. Pənah xanın vaxtından da. Ənənələri qoyulub. Və nəticədə qıraq rayonlardan da, yəni Qubadçından da, Laçından da, imkanlı adamlar hamısı töküldü. Çünki burada rahatdır. Həm orada işi var, həm də burada da bilir ki, vergi verməyəcək. Yəni Ağdamın inkişafının əsas səbəbini qoydu Pənah xan. Və Ağdam böyük bir həm ticarət mərkəzi oldu, həm də bir mədəniyyət mərkəzi oldu. Həm Ağdamda bu mənada Ağdam bir qəribə şəhərdir. Mən həmişə yazırdım. 92-91-93-də yazırdım ki, ay cəmi, Ağdamı qoruyaq, Ağdam getsə Qarabağ gedəcək, Qarabağ getsə Azərbaycan gedəcək. Mən həmişə də deyirdim, gözlə, bütün dünya türlərinin paytaxtı Ağdamdır. Ağdamdan başlayır. Mən həmişə bunu yazırdım qəzətdə ki, Ağdamımızı... Bəli, bəli. Amma sadəcə olaraq o vaxt orada, yəni Ağdamda təhsil Ağdamla vuruşmurdu. Bütün cəhbədə hər yerdən könüllülər gəlirdilər özdə. 80% könüllüdür, məcbur döyüldülər. Amma könüllülük qeyrətini olanlar hamısı tökülüb gəlib. Bütün cəhbə boyu, tərtərindən başlamış, nə bilim, Ardan, Kəlbəcə, hamısı gəlib orada könüllü vuruşurdular. Yəni, onu demək istəyirəm ki, Ağdamda buradan bu şəhəri verir. Amma həmən vaxt birincisi, həmən o könüllü gələnən çoxu heç döyüş, hərbi bilən döyüldü. Yalnız elə bir silah atmaq bilərlər. Müəyyən komandirlər, özünü müdafiə batalyonları idilər. Və eyni zamanda da vahid komandanlıq yoxdur. Yoxsa onda bir o qədər biz 1-ci Qarabağ savaşında 20 min şəhid vermişik. Rəsmi rəqəmdə 14.500 itkinləri var və evində ölənlər var. Əlbəttə, bəli. Bəli, şəhid vermişik. Mən həmişə bir söz deyirəm. Deyirlər ki, bəs belə, deyirəm, bu o 20 min şəhid, şəhid oldu ki, 80% torpağımız qaldı, yoxsa basıb gəlirdi. Bəs onlar 80% torpağımızı saxladılar bizim. Və indi həmən o, biz çalışırıq, o 20%-imizi qaytaraq, necə ki, 20%-imizi Ali Başkomandan rəhbərin azad elədik. Yəni, bu mənada deyirəm ki, Ağdam təmiz, Ağdam böyük mədəniyyət mərkəziydi. Əlbəttə, bu... Yəni, Sayman, Ağdam... Deyim də, mən həmişə bir söz deyirəm, Ağdam Xudu Məmmədovdur, Ağdam böyük şəxsiyyətlər verib, Ağdam Rafiq Əliyevdir, Ağdam Adilə Namazovadır, Ağdam Şahmar Əhbərzadədir, nə qədər istəsəz belə adamlar sayaram, elm adamlar və s. Ağdam Rafiq Oruzovdur, Ağdam Allahverdi Bağurovdur, Ağdam Fred Asifdir, Şirin Mirzəyevdir, General Ərşaddır, yəni o futbol Qarabağın, həmən bu döyüşlərdə, yəni bu müharibədə bir neçə şəhid verib, bir neçə. Məsələn, Laferdi Bağırov komandanı yaradanlardan və sonra oranın kapitanı olub, məşqçisi olub. Sonra qardaşı Eldar Bağırov, o da həmən o Qarabağ komandasında, o cümlədən General Ərşad dediyimizə, cavan vaxtı dəli doğulduğuna dəli Ərşad dəyərdir. Vüqar Nadirovun atasıdır. Və Aqil müəllim, bir sual da verək. Doğu filminin sonluğu, insan o sonluğa sakit baxa bilmir. Yəni bir, necə deyim sizə, elə bir hisslər insanı bürür ki, onu yenə də sözlə ifadə etmək mümkün deyil. O ruhlar gedir. Yox, mən həmişə inanmışam. Şəhərə, Ağdama. Həmişə inanmışam. Birinci Şuşa. Şuşa olmayandan sonra Ağdama lazım deyildi. Birinci Şuşa, bilirsiniz, Şuşa bütün Azərbaycanlıların, hətta dünya türlərinin Məkkəsidir. Onun torpağı da İmam Hüseyin torpağı kimi, Kərbala torpağı kimi tütüyədir mənim gözümdə. Mən elə baxıram. Birinci Şuşa. Sonra nə... Yəni, ümumiyyətlə, Dolu filminin sonluğunu mən istəyirdim. Biziz, mən bu filmdən çox danışanda mən utanıram. O film Elxan Cəfərov çəkib onu, böyük rejissor. Dolu filmində, mən onu deyirəm ki, mən həmişə inanırdım. Ona görə də filmin sonunda diqqət eləsələr, baxsalar, heç kəs fikir vermir.
Bütün dünyada çekilen filmlerin axında yazılır filmin sonu. Ama Elxan Cəfərov bir əjdahalıq elədi. Film qutaranda yazmır filmin sonu. Çünkü o film bitmiyor. Ve bu tarafından da ben inanırdım. Orada bütün o şehitler öz komandörleriyle üst tuturlar Ağdam'ı oradan Şuşa'ya. Çok mühteşem bir yürüyüşte. Onun mühteşem eyleyen hem de Polat Bülbüloğlu'nun musikisidir. Oradaki o bir musiki var ha. O bəli, dolu filminin müşahit edici musiki çok mühteşemdir. Hem de o da onu bir mühteşem eyleyip. Orada hamı var, Seyit de var, ne de var. O da təhsil ruhlardan başka. Bütün insanlar var orada. Mənə həmişe sual verirler. İki şey deyim, doldan çox danışmaq istəmirəm. Birincisi, o filme baxan Talım Qazaqdan, ya Gəncədən, ya Naxçıvandan, ya Lənkərandan, Masaldan. Hamısı telefondan zəng elə yazdılar ki, mən, Drakon mənim yanında vurdular Drakonu, pələng mənim qucağım. Mən də hamısına dedim, sənin qucağında bir pələng olub, bir Drakon olub. Bəli. Amma sənin qucağında öləni yazmışam elə mən. Aha. Sənin yanında vurulanı yazmışam. Və hamı da birinci maraqlanırdı ki, mən orada hər şey simvolikdir. Heç kəsin adı yoxdur, bir Lənkəran şəhərinin adı var, Lənkəranlıların adı. O da bir səbəb olub, ona görə yazmışam. Ad Səmirəm. Ağdamın adını qoymuşam, dünyanın ən varlı şəhəri. Komandir hamı soruşur, komandir kimdir? Mən demirdim. Çünki deyək ki, maşallah komandir olub görən boyda, Ramiz Qəmbərov, Əliyar Əliyev filan. Hamısını deyək ki, ayırmaq istəmirdim. Amma dedim, qardaş, Allah verdi bağır. Axırda dedim ki, qardaş, Allah verdi bağır oldu. Aqın Məm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə. Mən sizə təşəkkür. Və bir daha gözümüz aydın olsun deyirik. Tüm millətin gözü. Allah bəyək rəmiş dedi, Ali Baş komandanımızın bayrağını zələsin ki, o bayrağı sanca sanca getirir. Təşəkkür edirik. Bir daha millətlərim. Studiyamızın qonağı, millət vəkili, yazıçı Aqil Abbas idi. Salamat qalın. Qarabağ Azərbaycandır.